Herkese salam. Yenə mən Anar Usta. Növbəti işimizi müştərimizə təhvil verdik. Deməli, bu manqal kompleksini keçən səfər natamam vəziyyətdə paylaşmışdım. İndi tam hazır vəziyyətdə. Deməli, bu manqalımız ümumilikdə 5 metr 80 sm yer tutub. Manqalın arxa divarı 2,80, 3 metrdə yan tərəfi. Deməli, manqalımız müştərinin zövqünə uyğun yığıldı. Manqalımızın yanında işçi stolu, işçi stolunun yanında moykası, moykanın da yanında qaz peçi. Manqalımızın lakı vuruldu, içində oda davamlı işıq. Manqalımıza sepli zaslonka qoyuldu ki, bu da ki ondan ötürüdür ki, içərinin istisini və yaxud kondisner işləyəndə soyuğu dartıb çıxartmasın. Manqalımız tam hazır vəziyyətdə.